Havadan danışır bir gözel hanım. Yağış yağacaqdır, qar yağacaqdır. Gah günəş çıxacaq, gah ay doğacaq. Havalar tutulub açılacaqdır. Mənim günəşim də, ayım da sənsən. Onu sinoptiklər nə bilir axı? Sən biraz qıyğacı baxanda mənə, mənim gözlərimdə yıldırım çağır. Bir güllü çiçəkli bahar günündə, soyuq baxışınla qış gəlir sənin. Mənim taleyimə yağışlar yağır. Elə ki gözümdən yaş gəlir sənin. Söz var dolu kimi yağır başıma. Söz var duman olub yolumu kesir. Məndən inciyəndə, məndən küsəndə, qəlbimə sopsoyuq küləklər əsir. Səni gözləyirəm, hələ bilmirəm. Yağış yağacaqmı, qar yağacaqmı? Mənim bu eşqimin səmalarında havalar tutulub açılacaqmı? Havadan danışır bir gözəl xanım. Hardasa qar tökür, ya yağış yağır. Hardasa ay batır, ya günəş qalxır. Mənim günəşim də, ayım da sənsən. Onu sinoptiklər nə bilir axı?